Hər kəsə salam. Bugünkü dərsimiz informatikadan informasiya ölçü vahidləridir. İnformasiya ölçü vahidləri nədir? Gəlin bununla tanış olaq. Əşyanın ağırlığını, yolun uzunluğunu, havanın temperaturunu ölçdüyümüz kimi informasiyanın tutumunu da ölçmək olar. Kompüterdə emal olunan, saxlanılan informasiya 0 və 1 ikili, buna binary deyirik, rəqəmlərin köməyi ilə kodlaşdırılır. İnformasiya ən kiçik, məntiqi cəhətdən bölünməz ölçü vahidi bitdir. Buna binary digit də deyirik. Əsas ölçü vahidi isə bytedir. Bit dedikdə kompüterin yaddaşında təsvir olunmuş hər hansı 0 və yaxud da 1 nəzərdə tutulur. Yəni siz riyaziyyatdan tanışsınız da, millimetr, santimetr, desimetr, metr və yaxud da kiloqram, qram bu ölçü vahidləri var da riyaziyyatda. Hansı ki, informasiyanın özündə kompüterdə ölçü vahidləri var. Bunları burada solda qeyd eləmişəm. Birinci gəlir bit. Bit ən kiçik ölçü vahidi hesabını və yaxud da buna məntiqi cəhətdən bölünməz ölçü vahiddə deyirik. İkinci gəlir byte. Bu əsas ölçü vahididir. Sonra gəlir kilobayt, megabayt, gigabayt, terabayt və s. Bundan da böyük ölçü vahidləri var. Hansılar daha çox istifadə olunur? Bunları burada qeyd eləmişəm. Byte'ın qısaldılmış forması bu hərfi ilə işarə olunur. Kilobayt da KB, megabayt da MB, gigabayt da GB, terabayt da isə TB. Biz əvvəlki dərslərimizdə dedik ki, kompüterə daxil olan məlumat kompüter tərəfindən başa düşülmür. Kompüter onu emal edərkən özü başa düşəcəyi bir dilə gətirib çıxarır. Yəni 0 və 1-lərə. 0 və 1-lər şəklində kodlaşdırır onu. Ondan sonra onu başa düşür və o şəkildə emal eləyir. Burada yazılıb ki, bit dedikdə kompüterin yaddaşında təsvir olunmuş hər hansı 0 və yaxud da 1 nəzərdə tutulur. Yəni 0 və yaxud da 1 bit hesab olunur. Və ən kiçik ölçü vahididir bit. Yəni ondan o yana kiçik olanı yoxdur. Ən kiçiyi budur. Necə ki, millimetr, santimetr, desimetr, metr də ən kiçik millimetrdir. Burada da ən kiçiyi bitdir. Əsas ölçü vahidi isə bytedir. Çünki byte praktiki cəhətdən çox istifadə olunur. Bir simvol da kodlaşdıranda onun həcmi 1 byte hesab olunur. Yəni 8 bit. Praktiki cəhətdən çox istifadə olunur, həm də əsas ölçü vahidi hesab olunur. Yazmışam ki, burada siz riyaziyyatda santimetri metrə, kiloqramı qrama çevirməyə keçmisiniz. Həmçinin informatikada da bu şəkildə informasiya ölçü vahidləri işləyəcək. Yəni siz desimetri millimetrə, santimetri metrə və yaxud da metri santimetrə necə çevirirsinizsə, hansı qaydada istifadə edirsinizsə, onu məntiqin başa düşəndən sonra siz informasiya ölçü vahidlərində də həmən qayda ilə çevirmələr apara bilərsiniz. İndi bunun məntiqi nədir? Gəlin bunu izah eləyək. Baxın, burada millimetr, santimetr, desimetr, metrin, strukturun burada qeyd eləmişəm. Bunu gözünüzün qabağına gətirirsiniz və qaydanı öyrənirsiniz ki, informasiyada da bunu tətbiq eləyə bilərsiniz. Açaq burada qələmi, highlighter eləyək, bunu da qırmızı rəngdə eləyək. Baxın, tutalım ki, mən istəyirəm desimetri millimetrə çevirim. Baxın, bura yazıram. 1 desimetr. Bunu çevirmək istəyirəm millimetrə. Düzdür? Qayda necədir? Birinci nə edirəm? Gəlirəm, bax bu struktura baxıram. Mən nə edirəm? Desimetrdən millimetrə gəlirəm. Desimetrdən, baxın burada çəkirəm. Millimetrə gəlirəm. Bunların arasındakı məsafəni tapıram. 10'dur və buradakı 10'dur. Düzdür? Məsafələri bunlardır. Onu ona vururam. Aralarındakı məsafəni tapmaq üçün bu 10'dan bu 10'u bir-birinə vururam. Neçə eləyir? 100. Yazıram bura məsafə olaraq 100. Yəni məsafəni tapdım bunlar arasındakı məsafəni. Məsələn, metrdən millimetrə gəlsəydim, bu məsafələ, bu onu da götürəcəkdim, bu onu da, bu onu da. Bunları bir-birinə vuracaqdım, məsafələrini tapacaqdım. Məsafəni bu şəkildə tapırlar. Birinci qaydamız budur. Bunu bildik, məsafəni tapdıq. İndi isə burada bir dm yazılıb, desimetr. Bu nə deməkdir? Məsələn, riyaziyyatdan bilirsiniz də 5x nə deməkdir? 5 vurulsun x deməkdir də, düzdür? Burada 1 vurulsun dm deməkdir. Başa düşdünüz?
Sonra nəyə baxırıq? Məsafəni tapdıq. Desimetrdən millimetrə gəlir, düzdür? Desimetr burada ən böyüdür, millimetrdən böyüdür. Millimetr isə kiçikdir. Neynədik? Böyüdən kiçiyə gəldik də, düzdür? Böyüdən kiçiyə çeviririk. Böyüdən kiçiyə çevirdiyimiz üçün məsafəni vuracaq. Yox, əgər millimetrdən desimetrə gəlsəydi, yəni kiçikdən böyüyə keçsəydi, onda məsafəni böləcəkdik. Burada biz böyüdən kiçiyə gəlmişik də, düzdür? Ona görə vuracaq. Yəni, 1-i vuracaq neçəyə? 100-ə. Cavab neçə eləcək də? 100. 100 nə? Millimetr. Yazacaq bura millimetr. Deməli, 1 desimetr 100 millimetr hesab olunur. Və yaxud da, istəyirəm ki, mən millimetrdən desimetrə gəlim. Baxın, burada yuxarıda yazıram. 1 millimetr, düzdür? Və yaxud da 1 millimetr olmasın, olsun 2 millimetr. Düzdür? 2 millimetr. Çevirmək istəyirəm bunu desimetrə. Baxın, kiçikdən böyüyə doğru gəlin. Bunların arasında məsafə nə qədərdir? 100-dür də, düzdür? Onu ona vurdum, 100 elədi. Məsafəni tapmışam. Kiçikdən böyüyə gəldiyim üçün artıq böləcəm, məsafəni böləcəm. Yəni 2-ni böləcəm 100-ə. Nə qədər eləyəcək? 0,2. Neçə? Desimetr. Yazıram bura desimetr. Cavab da olacaq belə. Biz bu qaydanı biləndə, yəni nəyə bilməliyik burada? Məsafələri tapırıq, aralarındakı məsafələri, yəni strukturdan baxırıq. Strukturda məsafələr qeyd olunub da. Bu məsafələri tapırıq və ikinci məsələ nədir? Böyüdən kiçiyə gəliriksə vururuq, kiçikdən böyüyə gedəndə isə bölürük. Bunu biləndən sonra biz bu qaydanı həmçinin informasiya ölçü vahidlərində də tətbiq edib istifadə edə bilərik. İndi gəlin informasiya ölçü vahidlərində necə tətbiq olunur, ona baxaq. Qayda 1. Qayda 1-imiz nədir? Baxın, biz millimetrdən, məsələn, santimetrdən, desimetrdən metrə keçəndə orada aralarındakı məsafəni yazmışdıq da, düzdür? Eyni ilə həmən qaydanı burada tətbiq eləmişəm. Bitdən bayta, baytdan kilobayta, kilobaytdan megabayta, megabaytdan gigabayta, gigabaytdan terabayta ölçülər bulardır. Yəni bitdən bayta 203 qədərdir məsafə, baytdan kilobayta 210 qədər, kilobaytdan megabayta 210 qədər, megabaytdan gigabayta 210 qədər, gigabaytdan da terabayta 210 qədər məsafədir. Və soldakı paneldə də hansı ki o santimetr, desimetrdə necə ki kiçikdən, kiçik ölçü vahidinə böyük ölçü vahidinə keçəndə bölürdük, böyük ölçü vahidindən də kiçik ölçü vahidinə keçəndə vururduq. Həmən qaydanı burada da tətbiq eləyəcək. İndi gəlin misallar üzərində bunu tətbiq eləyək. Baxın, ilk növbədə burada yadda saxla hissəsində belə bir siyahı vermişəm. Bunu çalışın əzbərləyin, yəni yadda saxlayın, hansı ki testlərdə sizdə istifadə olunacaq. Hansı ki orada avtomatik olaraq həmən hesablamaları yerinə yetirə biləsiniz. Yəni orada 2 üstü 0 görəndə avtomatik biləsiniz ki o 1-ə bərabərdir. 2 üstü 1 2-yə bərabərdir. Kvadratı 4-ə bərabərdir. Kubu 8-ə bərabərdir. Üstü 4 16-ya, üstü 5 32-yə, üstü 6 64-ə, üstü 7 128-ə, üstü 8 256-ya, üstü 9 512-yə, üstü 10 1024-ə, üstü 11 2048-ə, üstü 12 4096-ya, üstü 13 8192-yə, üstü 14 16384-ə, üstü 15 32768-ə, üstü 16 isə 65536-ya bərabərdir. Bunları yadda saxlayın ki, hansı ki testlərdə istifadə edə bilərsiniz. Keçək indi misallara.
Baxın, həmən o strukturu burada çəkmişəm. Bunu gözünüzün qabağına gətirirsiniz və yaxud da ilk etapda bunları bir vərəqə yazırsınız ki, məşq eləyəsiniz və sonda o qədər məşq eləyəcəksiniz ki, artıq bunu yazmağa ehtiyac olmayacaq. Avtomatik olaraq gözünüzün qabağına gətirib hesablamanı şifahi eləyə bilərsiniz. Hələlik ilk etaplarda bu şəkildə strukturu yazıb, deməli, hesablamaları yerinə yetirin ki, daha yaxşı sizdə yadda qalsın. Baxın, belə bir misal vermişəm. Bu misalları gəlin həll edək. Baxın, strukturda bizim gözümüzün qabağındadır. Bunu necə eləyirlər? Hansı ki, biz santimetr, desimetrə, millimetrdən, məsələn, desimetrə çevirəndə necə eləyirsə, həmən qaydanı burada da tətbiq eləmiş oluruq. Gəlin, açaq burada, deməli, qələmimizi highlighter eləyək və qırmızı rəngdə eləyək. Baxın, 2/35 bit, dedik ki, 5x necədir? 5x 5 vurulsun x deməkdir, düzdür? Həmçinin burada da 2/35 bit, 2/35 vurulsun bit deməkdir. 2/35'i olduğu kimi saxlayıram burada. Baxın, yazıram. 2/35. Baxın, bitdən mən nə edirəm? Kilobayta gəlirəm. Düzdür? Baxın, bu bitdir. Bit. Bitdən gəlirəm hara? Kilobayta. Düzdür? Neynədim? Kiçikdən böyüyə doğru getdim. Ən böyüyü burada kilobaytdır. Bit isə ən kiçiyidir bundan. Düzdür? Bunlar arasındakı məsafə nə qədərdir? 2/3, 2/10. Bunları neynirik? Vururuq bir-birinə. 2/3'ü vuranda 2/10'a neçə eləyəcək? Baxın, 2/3 vurulsun 2/10. Əsaslar eyni qalacaq. Eyni olduğu üçün qalacaq yerində. Üstlər isə toplanacaq vuranda. Əgər bölmə olsaydı, üstlər çıxılacaqdı. Deməli, 3 ilə onu toplayanda neçə eləyəcək? 13. Deməli, bunlar arasında, yəni bit ilə kilobayt arasındakı məsafə 2/13 edir. Kiçikdən də böyüyə gəldiyim üçün nə edəcəm? Böləcəm. Yəni 2/35'i böləcəm 2 neçəyə? 13'ə. Bu da bərabər eləyəcək neçə? Böləndə nə edirik? Əsas qalır eyni, üstlər isə çıxılır. 35'dən nə edirik? 13'ü çıxırıq. Neçə eləyəcək? 22. Deməli, 2/22 kilobayt olacaq. Yəni, 2/35 bit 2/22 kilobayt olacaq. İndi isə keçək bura. Yazılıb burada 4/2 gigabayt neçə bayt eləyəcək? Yazıram. 4/2 olduğu kimi saxlayıram. Gigabaytdan bayta gəlirəm. Düzdür? Bax, buradan hara gəlirəm? Bu hissəyə. Düzdür? Bunlar arasındakı məsafə nə qədərdir? Bax, 2/10 vurulsun 2/10, bir də vurulsun 2/10. Nə qədər elədi? Bu qaldı yerində, üstlər toplandı. 230. Düzdür? Məsafəni tapdım mən. Bu məsafəni tapdım. İndi isə gəlirəm burada, nə edirəm? Gigabaytdan bayta gəlmişəm. Böyükdən kiçiyə. Düzdür? Ona görə vuracam. Vuracam bunu 2 neçəyə? 30'a. Bu da bərabərdir. Bunlar gedir ixtisar. 2/1 olur. Bu da 2/-1 deməkdir. Vurulsun 2/30. Bu da bərabərdir. 2 qalır yerində. Bunlar toplanır. 2/29 nə? Bayt qalır. Yazırıq bura bayt. Bu da bu şəkildə hesablanır. Çox rahat və asan şəkildə. Əvvəlki qaydanı biləndən sonra həmən qaydanı burada tətbiq edib rahat şəkildə istifadə edə bilərsiniz. İndi keçək digər slaydımıza. Baxın, burada başqa bir misal yazmışam. Gəlin bunları həll edək. Həmən strukturu burada da çəkmişəm. Baxın, burada yazılıb 223. Bunu olduğu kimi yazıram. Bitdən megabayt gəlmişəm. Baxın, bitdən megabayta. Düzdür?
Bunlar arasındakı məsafə nə qədərdir? 2 üstü 3 vurulsun 2 üstü 10 vurulsun 2 üstü 10. Nə qədər eləyəcək? 2 üstü 23. Məsafəni tapdıq. Düzdür? İndi baxırıq. Kiçikdən böyüyə doğru gəlmişik də. Nə edəcək? Böləcək. Yəni 2 üstü 23-ü bölürük 2 üstü 23-ə. Düzdür? Bunlar ixtisara gedəcək. Eyni olduğu üçün bərabər olacaq 1-ə. 1 nə? Megabayt. 1 megabayt hesab olunacaq. Düzdür? İndi gələk baxaq buna. 2 petabayt verib, bunu çeviririk bayta. Bu terabaytdan böyük ölçü vahdidir. Ən çox bunları istifadə etdiyimiz üçün bunları yazmışam. Amma petabayt misallarda qarşımıza çıxanda biləsiniz ki, terabaytdan sonra petabayt gəlir. Bunların da arasında məsafə 2 üstü 10'dur. Bu da petabayt hesab olunur. Bu da terabaytdan ən böyük ölçü vahdidir ona görə. Baxın, petabaytdan bayta gəlmək istəyirik. Düzdür? Buradan gəlirik bu məsafəyə. Bayta. Bunlar arasındakı məsafə nə qədərdir? Bax, 2'ni olduğu kimi saxlayıram burada. Baxıram. 2 üstü 10 yazıram bura. 2 üstü 10 vurulsun 2 üstü 10 yenə vurulsun 2 üstü 10. Baxın bunlar da. Bax bunlar. Petabaytla bayt arasındakı məsafələrdir. Yazdım 2 üstü 10, 2 üstü 10, bir də 2 üstü 10. Qaldı bu 2 dənə. Vururam 2 üstü 10'a, bunu da vururam 2 üstü 10'a. Bərabər edir neçə? 2 üstü 50. Bu da bizim məsafəmiz. Bunu tapdıq, gəlirik. Böyükdən kiçiyə gəlmişik də, düzdür? Nə edəcək? Vuracaq. Vururuq 2 üstü neçəyə? 50'yə. Bu da bərabər edir neçəyə? 2 üstü 51. Nə? Bayt. Yazırıq bura bayt. Bunun da cavabı bu olacaq. Çox rahatdır. Bir dənə qaydanı başa düşəndən sonra rahat şəkildə bu tip misalları həll eləyə biləcəksiniz. Baxın, həmən strukturu burada da çəkmişəm. Belə bir sual var burada. Gəlin bu sualı həll eləyək. Baxın, yazmışam bura 3 kilobayt 772 bayt, üstə gəl 2 kilobayt 252 bayt. Bərabər eləyəcək bizə baytla deyir ki, bunun nəticəsini çıxar. Baxın, riyaziyyatdan bilirsiniz ki, 1 kiloqram 100 qram yazanda bu neçə eləyir? 1 kiloqram 1000 qramda, düzdür? 1000 qram üzərinə gəlirik 100 qramı, yazırıq bura 1100 qram. Düzdür? Eyni ilə həmən qaydanı burada da tətbiq edirik. 3 kilobayt 772 bayt. Kilobaytı biz tapırıq, yəni bayta çeviririk, düzdür? Burada ümumi cəmləyirik, bunu tapırıq. Eyni ilə bunu da elə toplayırıq, bayt şəklində yazırıq. 3 kilobayt nə qədər eləyir? Baxın, 3 kilobayt yazıram bura. 3, bax birinci qoyuram burada, bunu hesablayıram. 3 kilobayt 772 bayt bərabərdir. 3 kilobayt nə qədərdir? Kilobaytdan istəyirəm bayta keçirim. Necə hesablayıram? Kilobaytdır, bax, bu kilobaytdır. Buradan bayta gəlmək istəyirəm. Düzdür, məsafə nə qədərdir? 2 üstü 10 qədər. 2 üstü 10 özü nə qədərdir? 1024 eləyir də, düzdür? Yazıram bura, 3 olduğu kimi saxlayıram. 3, böyükdən kiçiyə gəldiyim üçün vururam. 3 vurulsun 1024. Orada siyahı vermişdim sizə. 2 üstü 10 1024'ə bərabərdir. Bax, o bizə burada lazım olur bu tip misallarda. Ona görə onu yadda saxlamaq lazımdır. 3'ü vurdum neçəyə? 1024'ə. Düzdür? Nə qədər eləyəcək bu? Bunu indi hesablayacaq. Üzərinə gəl, bax bu mötərizə alıram. Üzərinə gəl 772 baytı. Bunu biz bayta çevirdik də. Düzdür? Kilobaytdan bayta. 772 bayt. Düzdür? Bu da bayt olacaq. Bərabər elədir neçəyə? Baxın 3'ü vuraq 1024'ə. 3072.
3072 byte üzərinə gəl bunu 772 byte. Düzdür? Bu da nə qədər eləyəcək? Üzərinə gəldi 772 3000 deməli 844 44 nə byte eləyəcək? Düzdür? Bunu biz tapdıq. Bu hissəni tapdıq. İndi gələk ikinci hissə. Bu hissəni hesablamağa. Gəlirik 2 qoyuruq bura. Nə edirik? 2 kilobayt. Bunu hesablayırıq. 2 kilobayt baxın. Birinci yazaq 252 byte bərabərdir. 2-ni vururuq neçəyə? Kilobaytdan bayta gəldik yenə. Aralarındakı məsafə 210 qədərdir. 1024. Böyükdən də kiçiyə gəldiyimiz üçün vuracaq. Vurduq 1024-ə. Düzdür? Bayta çevirdik də bayt yazırıq qarşısında. Üzərinə gəl 252 byte. Niyə bu şəkildə yazırıq? Baxın bu kiloqram qramda olduğu o qaydanı burada həmənki qaydandan yazırıq. Düzdür? 252 byte. Bərabər elədir neçə? 2-ni vururuq neçəyə? 1024-ə. Nə qədər eləyir? 2048 byte. Üzərinə gəlirik. 252 byte. Baxın, üzərinə gəlirik. 252 byte. Nə qədər eləyir? 2300 byte. Deməli, bunu da tapmış olduq. İndi başlayırıq, bunları hesablayırıq, yəni toplayırıq da aralarında üstə gəlmə var. Düzdür? Gəlir, baxın, üçüncü yazıram. Neçə tapdıq? 3844 byte. Üzərinə gəlirik 2300 byte. Bərabər eləyəcək neçəyə? Deməli, 3844. Düzdür? 6144 byte eləyəcək. Cavabımız da olacaq bu. Bunun da cavabı bu şəkildə olacaq. İndi isə keçək digər nümunəmizə. Buradakı nümunəmizdə də həmən qaydanı tətbiq eləyərək hesablama apara bilərik. Baxın, burada yenə də bunu baxırıq, görürük. Axırda bizdə kilobaytla nəticəni çıxarmağımızı istəyir. Bunu necə eləyə bilərik? Baxın, çoxlu testlər işləyərək bunun məntiqini tuta bilərsiniz. Yəni, baxanda fikir verməlisiniz ki, mən bunu bu misalda kilobayta çevirsəm daha rahat olar, yoxsa bayta çevirsəm və yaxud da bitə çevirsəm, bunu buradan məntiqini tutmuş olacaqsınız. Gərək çoxlu testlər işləyəsiniz ki, bu sizdə vərdiş olsun, bunun məntiqini tutasınız. Baxın, mən baxıram, görürəm ki, məndən kilobaytla istəyir. Amma mən bunun hamısını kilobayta çevirsəm, baxın, burada 192 var. Bunu kilobayta çevirsəm, bu kəsir tipində olacaq. Mənə, belə deyək də, hesablamada daha çətin olacaq da, belə uzun yol gedəcək. Amma baxıram, görürəm ki, məsələn, burada sırf kilobayta da çevirsəm, bu da uzun olacaq proses. Fikir verirəm, görürəm ki, bayta çevirsəm hamısını və sonda kilobayta çevirsəm, bu daha yaxşı olacaq. Gəlin, necə olur? Baxın, birinci çevirək bu hissəni. Bu hissəni başlayaq hesablamağa. Birinci buraya yazıram. 2 kilobayt 52 byte. Düzdür? Bunu çevirmək istəyirəm bayta. Hamısını, buradakı hamısını bayta çevirmək istəyirəm. Çevirəndən sonra bunların hamısını bayta, hesablayandan sonra sonda kilobayta çevirib nəticəni çıxara bilərəm. Birinci gəldi. Baxın, 2 kilobayt nə qədərdir? Baxaq. 2-ni olduğu kimi saxlayıram. Düzdür? Kilobaytdan bayta çevirmək istəyirəm. Kilobayt gəlirəm bayta. Aralarındakı məsafə nə qədərdir? 210 qədər, yəni 1024 qədər. Vururam 1024-ə, mötərizə byte yazıram. Üzərinə gəlirəm 52 byte. Bu nə qədər eləyəcək? Baxın, 2048 elədi bu hissə, düzdür? Üzərinə gəlirəm 52. Elədi 2100 byte. Bunu tapdım mən.
Sonra keçirəm 192 bitə. Tapıram bunu. 192 bit. Nə qədər eləyəcək? Baxıram. Bitdən bayta keçmək istəyirəm. Bax, bitdən bayta gəlirəm. Aralarındakı məsafə nə qədərdir? 2/3 qədər. Düzdür? Deməli, 192-ni olduğu kimi saxlayıram. Burada olduğu kimi saxlayıram. Bitdən bayta gəldiyim üçün məsafəni tapmışam. 8 eləyir. Kiçikdən böyüyə gəldiyim üçün böləcəm. Yəni 192 böləcəm 8-ə. Bərabər eləyəcək neçəyə? Deməli 24-ə. Olacaq 24 bayt. Deməli bunu da tapmış olduq. Elədi 24 bayt. İndi nə edirəm? Üçüncü nədir? Bunu tapdım. Neçə aldım? 2100 bayt. Çıxıram bundan. Nəyi? 1100 baytı. 1100 baytı. Olduğu kimi qalır. Üzərinə gəlirəm. Bunun bayta çevirdim. Neçə tapdım? 24 bayt. Düzdür? Başlayıram bunu hesablayıram. 2100 çıxdıq. 1100'ü 1000 elədi. Üzərinə gəlir 24 bayt. Neçə eləyəcək? 1024 bayt. Düzdür? Tapdıq bunu baytla. Bu hissəni. İndi isə gəlin bunu kilobayta çevirək. Bunu kilobayta çevirəndə neçədir? Baytdan kilobayta gəlmək istəyirik. Baxın, baytdır. Baytdan nə edirəm? Kilobayta gəlirəm. Aralarındakı məsafə nə qədərdir? 210, yəni 1024 qədər. Kiçikdən də böyüyə gəldiyim üçün böləcəm. Yəni 1024-ü olduğu kimi saxlayıram bu hissəni, yəni. Bölürəm 210-a, yəni 1024-ə. Cavab da neçə eləyəcək? 1. 1 nə? Kilobayt. Deməli, burada da cavab eləyəcək 1 kilobayt. İndi isə keçək digər qaydamıza. Bu qaydamızda isə, yəni ikinci qaydamızda necədir? O biri nümunələrimizdə biz baytlarla, bitlərlə, kilobaytlarla, megabaytlarla və s. işlədik. Bu nümunələrimizdə isə qarşımıza belə bir suallar çıxa bilər ki, orada bit, kilobit, megabit, gigabit və terabitlərdən istifadə olunsun. Yəni bu çevrilmələrdən istifadə olunsun. Burada isə struktur belədir. Elə başa düşün ki, baytlar silinib, məsələn, bit qalıb, kilobayt idi, artıq bayt silindi, kilobit yazıldı, megabayt idi, megabit yazıldı, gigabayt idi, gigabit yazıldı və terabayt isə terabit olaraq ifadə olundu. Və bunlar arasında məsafə isə, baxın, burada qeyd eləmişəm. Bitlə kilobit arasında 210 qədər məsafə var. Kilobitlə megabit arasında 210, megabit, gigabit arasında 210 və gigabit, terabitlə aralarındakı məsafə isə 210 qədərdir. Soldakı paneldə isə əvvəldə qayda necə edirsə, burada da həmən qaydanı tətbiq edirik. İndi gəlin nümunələr üzərində bunu işləyərək tətbiq eləyək. Bu nümunələrimizdə deməli hansı qaydadan istifadə edəcək? Baxın, burada strukturu yazmışam. Bunu izah eləmək üçün yazıram. Siz özünüz çoxlu testlər işləyərək, məşq eləyərək, bunun məntiqini tutandan sonra bunları yazmağa ehtiyacınız olmayacaq. Gözünüzün qabağına gətirəcəksiniz və misalları şifahi olaraq həll eləyəcəksiniz. Sadəcə izah eləyim deyənə bunları burada yazıram. Həmçinin bit və baytı da burada yazmışam ki, gözümüzün qabağında olsun, misalları həll eləyə bilək. Baxın, burada qələmi açıram və rəngini qırmızı eləyirəm. Başlayaq hesablamağa. Baxın, burada belə bir misal verilib. 16 megabit, bunu megabayta çevirməliyik. Artıq burada megabiti megabayta çeviririk. Necə həll eləmək olar bu tip misalları? Baxın, burada əvvəlki qaydada elədiyimiz kimi 16-nı olduğu kimi saxlayıram. Bunları hissələrə bölürəm. Bu birinci hissə olsun, bunlar megalar. Bunlar isə ikinci hissə olsun. Düzdür? Bu birinci hissədir bunlar. Bunlar isə ikinci hissə. Birinci hissədən birinci hissəyə keçid eləyəcəm. 2-dən isə 2-yə. Düzdür?
Yəni meqadan meqaya, bitdən bayta keçid eləyəcəm. Meqadan meqaya baxıram, görürəm ikisi də eynidir. Olduğu kimi qalacaq. Yəni burada keçid olmayacaq. Çevrilmə olmayacaq. Amma ikinci hissədə çevrilmə olacaq. Fərqlidir. Bitdən bayta keçirəm. Baxırıq, görürük. Bitdən bayta keçid eləyəndə aralarındakı məsafə nə qədərdir? 2/3 qədər. Yəni 8. Düzdür? Yazıram bura 2/3. Kiçikdən böyüyə keçirdim axı. Nə eləyəcəm? Böləcəm. Bölürəm 16-nı. 2/3-ə. Düzdür? Bu da bərabərdir. 2/3 nədir? 8 eləyir də. Yəni 16 bölünsün 8-ə. Bu da bərabər eləyir neçəyə? 2-yə. 2 nə? Megabayt olacaq. Çünki megabayta keçid eləyirik. Cavab da olacaq bu. İndi gələk bu misalımıza baxaq. 64-də 1 yazıram. Olduğu kimi qalır. Baxıram. Bu birinci hissə, bu da birinci hissə. Bunlar isə ikinci hissədir. Bunlar eyni olduğu üçün dəymirəm. İkinci hissələrə baxıram, fərqlidir. Baytdan bitə çevirirəm. Düzdür? Yəni, böyükdən kiçiyə doğru gəlirəm. Aralarındakı məsafə nə qədərdir? 2/3 qədər. Düzdür? Böyükdən də kiçiyə gəldiyim üçün nə edəcəm? Vuracam. Yəni, bunu vuracam 2/3-ə. Bu da bərabərdir. Bu sürətə gedəcək. Bunu 8 yaza bilərəm. 2/3 ilə 8 eləyir. Böldüm 64-ə. Bu da bərabərdir. Bunlar ixtisar gedir. Riyaziyyatdan bilirsiniz. Burada 1 qalır. Burada isə 8. Olur 8-də 1 kilobit. Cavabımız da olacaq bu. Qayda 3. Qayda 3-dən necədir? Deməli, əvvəlkində bitlərlə ifadə olunmuşdu. Yəni, kilobit, megabit. Amma indi isə bitlər silinib, kilo, mega, giga, tera şəklində ifadə olunub. Həmçinin onlar arasındakı məsafə də burada qeyd eləmişəm. Soldakı panel isə əvvəlkində necə isə bu şəkildə tətbiq edəcək. Gəlin misallar üzərində daha ətraflı tanış olaq. Baxın, strukturu çəkmişəm burada. Həmçinin bit-baytın da strukturunu çəkmişəm ki, misalları həll eləyəndə bunlar gözümüzün qabağında olsun. Ola bilsin, sizin bu strukturla beyninizi qarışdırsın, çünki fərqli-fərqlidir. Siz daha çox test işləyərək, möhkəmlənərək, məntiqi tutandan sonra siz bir struktur üzərindən gözünüzün qabağına gətirib şifahi şəkildə misalları həll eləyə biləcəksiniz. Gəlin birinci misalımıza baxaq. Deməli, birinci qələmimizi açaq, highlighter eləyək və rəngini də qırmızı eləyək. Birinci yazılıb 128-də 1. Bu olduğu kimi qalacaq. Gigabitdən megabayta keçirib. Baxın, əvvəlkində birinci hissədə necə idi? Bax, birinci hissələrdə eyni idi, ikinci hissələrdə isə fərqli idi. Düzdür? Ona görə biz strukturu bu cürə təyin edirik ki, çünki birinci hissələr də artıq burada fərqlidir. Onun üçün bu strukturdan istifadə eləyəcək. Baxın, bu birinci hissədir, bu da birinci hissə. Bu ikinci, bu da 2. Birinci hissədən 1-ə keçid eləyəcək, 2-dən isə ikinciyə keçid eləyəcək. Gigadan megaya keçmək istəyirik. Baxın, gigadan megaya keçmək istəyirik. Düzdür. Aralarındakı məsafə nə qədərdir? 210 qədər. Deməli, böyükdən də kiçiyə gəldiyimiz üçün vuracaq neçəyə? 2/10-a. Düzdür. Burada isə ikinci hissədə bitdən bayta gəlmişik. Baxın, bitdən bayta gəlmişik. Kiçikdən böyüyə. Aralarındakı məsafə nə qədərdir? 2/3 qədər. Düzdür. Deməli, böləcək. Bölürük. Baxın, burada yazıram. 1 bölünsün 2/3. Düzdür, bu şəkildə də yaza bilərik də, riyaziyyatdan bilirsiniz. Bu da bərabər olacaq. 128-i necə yaza bilərik? 2/7 şəklində. Düzdür, 2/7-də 1. Vurulsun. Bu da sürətə gedəcək. Olacaq belə, bu şəkildə. 2/10 bölünsün 2/3. Bu da bərabər oldu. Baxın, məxrəcdə yazıram.
Bunlar vurulur bir-birinə, üstlər toplanılır. 2 üstü 10, sürətdə isə qalacaq elə 2 üstü 10. Bunlar da ixtisar gedəcək, alınacaq 1. 1 nə? Megabayt. Çünki megabayta çevirdik. Cavab da olacaq bu. Çox rahat. Bu strukturu biləndən sonra çox rahat şəkildə hesablaya biləcəksiniz. İndi isə gələk ikincini hesablamağa. Bax, bu birinci sualımızın izahı idi. İndi gələk ikinciyə. Yazılıb 32 megabayt neçə kilobitdir? Necə hesablayırıq? 32-ni necə yaza bilərik? 2 üstü 5 şəklində yaza bilərik də. Düzdür? Vururuq. Birinci hissədə mega durur. Bax, burada isə kilo durur. İkinci hissədə isə bayt və bit durur. Düzdür? Megadan kiloya keçirik, baytdan isə bitə. Megadan kiloya keçəndə, baxın, buradan gəlirik kiloya. Düzdür? Böyükdən kiçiyə gəlirik. Aralarındakı məsafə nə qədərdir? 2 üstü 10 qədər. Deməli, vuracaq 2 üstü 10-a. Düzdür? Baytdan isə bitə gəlirik. Baytdan, baxın, baytdan bitə gəlirik. Böyükdən kiçiyə. Aralarındakı məsafə 2 üstü 3 qədərdir. Deməli, vuracaq 2 üstü 3-ə. Düzdür? Bu da bərabər elədir. Neçəyə? 2 qalır olduğu kimi 5, 10, 3. Nə qədər elədi? 18. 2-ün üstü 18 nə? Kilobit. Cavab da olacaq bu şəkildə. İndi keçək. Deməli, qayda 4-də. Qayda 4-də necədir? Artıq qayda 4-də biraz fərqli olur. Bu x nədir burada? Əvvəlkilər olduğu kimi qalır. Kilo, mega, giga, tera. Yuxarıda bir dənə x əlavə eləmişəm. Sadəcə bunu belə başa düşün. Struktur bu şəkildə olacaq və aralarındakı məsafə də budur. Soldakı panel isə əvvəlki qayda şəklində tətbiq olunacaq. Gəlin nümunələr üzərində buna baxaq. Deməli, strukturu gözümüzün qabağına gətiririk. Bax, bu şəkildə yazırıq və misallar üzərində tətbiq eləyəcəyik. Necə? Baxın, 2 üstü 18 olduğu kimi qalır. Niyə bu struktur təyin olunub? Niyə burada x yazmışam? Baxın, izah eləyəcəm. Baxın, birinci hissədə kilo yazılıb, düzdür? Amma burada birinci hissə yoxdur. Elə başa düşün ki, burada heç nə yoxdur da birinci hissədə. Düzdür? Həmən bu x-i qoyacaq bura. Əgər boşdursa, bu birinci hissə, bura x qoyacaq. İkinci hissədə isə bit dayanıb, bayt dayanıb. Düzdür? Bu tip misallarda bu şəkildə eləyəcək. Yəni, qayda 4-dən istifadə eləyəcək. Baxın, bu birinci hissədir, bu da birinci hissə, bu ikinci hissə, bu isə ikinci hissə hesab olunur. Ona görə, baxın, burada x qoymuşam. Boşdursa, birinci hissə yoxdursa, artıq ora x qoyuram strukturda. Və ən kiçik ölçü vahidi kimi bunu təyin edirəm. Baxın, birincidən birinciyə gələcək, ikincidən ikinciyə. 2 üstü 18 olduğu kimi qaldı. Kilodan x-a gəlmək istəyirəm. Kilodan x-a. Böyükdən kiçiyə gəlirəm. Aralarındakı məsafə nə qədərdir? 2 üstü 10 qədər. Vuracam 2 üstü 10-a. Düzdür? İndi bitdən bayta gəlirəm. Bitdən bayta. Düzdür? Aralarındakı məsafə nə qədərdir? 2 üstü 3 qədər. Kiçikdən böyüyə gəldim də, deməli, böləcəm bunları. 2 üstü 3-ə. Bu da bərabər olacaq. Bunlar oldu 2 üstü 28 böldüm 2 üstü 3-ə. Düzdür? Bu da bərabər oldu neçə? 2 üstü 25 bayt. Cavab da olacaq bu. Bu birinci sualımızın izahı idi. Düzdür? İndi keçək ikinci sualımıza. 32-də bit burada olduğu kimi qalacaq. Vururuq bunu. Bax, birinci hissələrdə bu durub. Burada heç nə durmayıb. Düzdür? X-də elə başa düşün. Bunlar birinci hissədə.
İkinci hissələrdə isə bunlar durub. Düzdür? Bunlar da 2-dir. Bundan buna gəlirəm. Bundan isə buna girəcəm. Düzdür? Kilodan x-a gəlirəm. Baxın, yenə kilodan x-a gəlirəm. Böyükdən kiçiyə. Nə olacaq? Vuracam 2 üstü nəyə? 10-a. Düzdür? Sonra baytdan bitə gəlirəm. Baytdan bitə. Nə olacaq? Aralarındakı məsafə 2 üstü 3 qədərdir. Yenə vuracam. Çünki böyükdən kiçiyə gedirəm. Vururam 2 üstü 3-ə. Düzdür? Bərabər. Baxın, bura bərabər yazıram. 32 nədir? 2 üstü 5 deməkdir də. Düzdür? Bunlar da sürətə gedəcəkdir. Çünki vurursan. 2 üstü 10, 3. Elədir 2 üstü 13. Bu da bərabərdir. Bölürsən. Əsaslar eyni qalacaq. 2 qalacaq yerində. Üstlər isə çıxılacaq. 13-dən 5 çıxanda neçə eləyəcək? 8. Yazıram bura 2 üstü 8. Bu da bərabərdir 256 eləyir. 256 nə? Bit olacaq. Cavab da olacaq bu. Baxın, burada digər nümunəmiz verilib. Gəlin bunlara baxaq. Baxın, 2 üstü 30 bayt deyir neçə kilobitdir. 2 üstü 30'u olduğu kimi yazıram, düzdür. Burada heç nə durmayıb birinci hissədə. Bunu x təyin edirəm. Bax, bu birinci hissədir. Burada isə birinci hissədə durub kilo. İkinci hissədə durub bayt. Burada isə durub bit. Düzdür. Bunlar birinci hissədir. Bunlar isə ikinci hissə. Düzdür. X-dan kiloya gəlirəm. Baytdan isə bitə gəlirəm. Baxıram. X-dan kiloya gələndə məsafə nə qədərdir aralarında? 2 üstü 10 qədər. Kiçikdən böyüyə gəldiyim üçün böləcəm. Yəni, bölünsün neçə? 2 üstü 10. Düzdür? Baytdan da bitə gəlirəm. Baytdan bitə gəlirəm. Nə elədim? Böyükdən kiçiyə doğru. Deməli, vuracam 2 üstü 3-ə. Bu da bərabər olacaq 2 üstü 33 bölünsün 2 üstü 10. Cavab da olacaq 2 üstü 23 kilobit. İndi keçək bunu hesablamağa. Bax, bu birinci sualımız idi. Bu da ikinci sualımız. 2 üstü 64 olduğu kimi qalacaq. Düzdür? Megadan x-a doğru gəlirəm bura. Bitdən də bayta doğru. Düzdür? Megadan x-a gəlirəm. Baxın, megadan x-a doğru gəlirəm. Aralarındakı məsafə nə qədərdir? 2 üstü 10, 2 üstü 10 nə qədər elədi? 2 üstü 20. Böyükdən kiçiyə də gəldiyim üçün vuracam. Vururam bunu 2 üstü 20'yə. Düzdür? Bitdən də bayta gəlirəm. Bitdən bayta. Deməli, böləcəm 2 üstü 3'ə. Bərabərdir. Bunlar neçə elədi? 2 üstü 84. Yazıram 2 üstü 84. Bölünsün 2 üstü 3. O da bərabərdir 2 üstü 81 bayt. Cavabımız da olacaq bu şəkildə. Bunun məntiqini biləndən sonra siz artıq bir struktur üzərindən, bir zəncir üzərindən artıq hesablamaları şifahi şəkildə eləyə biləcəksiniz. Necə? Məsələn, baxın, lap əvvəlki slaydımızda necə izah eləmişdim. Baxın, bu slaydımız idi də, düzdür. Bax, bu slayd idi. Burada bu strukturdan, bu zəncirdən istifadə elədik. Düzdür. Elə başa düşün ki, növbəti qaydalarda baxın, burada bit, bayt, kilobayt, megabayt, gigabayt, terabaytdır. Sonraki qaydamızda nə oldu? Baytlar silindi. Bax burada bit qaldı. Sonra kilobit qaldı, megabit, gigabit, terabit. Sonra bitlər silindi. Kilo, mega, giga, tera qaldı. Sonra axırıncı qaydamızda nə oldu? Əvvəlinə x əlavə elədik.
o şəkildə həmən struktura baxıb hesablamaları apardıq. Bu şəkildə də həmən əməliyyatı yerinə yetirə bilərik. Yəni bir struktur gözünüzün qabağına gətirib həmən qaydaları tətbiq eləyə bilərsiniz. Bugünkü dərsimiz informatikadan informasiya ölçü varidləri oldu. Növbəti dərsimizdə görüşənədək.